Təsəvvür edin, istirahət üçün cəmi bir gününüz var və bir günə nələr sığdıra bilərsiniz bu videoda sizə göstərəcəm. Niyə məhz bir gün? Çünki mən abituriyent anasıyam. O bir günü dəyərləndirməyə çalışıram. Ani bir qərarla xəritəni açıb Bakıya ən yaxın rayonlardan birini seçdim. Həftə sonu olduğuna görə işi şansa buraxa bilməzdim. Otağı artıq onlayn şəkildə almışdım. Yolda atışdırmağa biraz meyvə, ləpə qoydum. Hərəmiz üçün əlavə bir dəst geyim götürdüm. Bir də havaya etibar olmadığına görə hər ehtimalı düşünüb qalın üst geyimi də götürmüşdüm. Bəxtimizdən bugün hava çox gözəl idi. Xəritəmizi qoşduqdan sonra vaxtında otelimizə də çatdıq. Bu oteldə ilk dəfə də olurduq. Ümumiyyətlə, otağı aldıqda heç bir proqramdan xəbərim yox idi. Resepsiyonda qeydiyyat olarkən bir neçə saatdan sonra Samovar şounun başlamasını və axşam da mafiya oyununun olacağını deyəndə çox sevinmişdim. Günorta yeməyimizi yedikdən sonra Samovar şouya düşdük. Restoranı çəkə bilmədim çünki insan çox idi. İnsan çox olan yerdə videonu rahat çəkə bilmirəm. Bir çayxor olaraq Samovar partisini qaçıra bilməzdim. Ab-hava çox gözəl, çayları dadlı idi, amma stəkanları şəffaf deyildi. Daha sonra yönləndik fermaya. Fermada əvvəlcə dovşanlarla tanış oldum, onları yedizdirdim. Bəlli ki, dovşanlarla gözəl rəftar olunur, insandan qorxmurdular. Elə ponilərlə yenicə tanış olmağa başlamışdım ki, dostlarımdan zəng gəldi, onlar da mənimlə eyni rayondaydılar, qaçdım onlarla bir çay içməyə. Düşünürəm ki, rayona istirahətə gedəndə kollektivin yeri başqadır. Əlbəttə ki, yaxşı kollektivdən gedir söhbət. Əgər mövzularınız maraqlıdırsa, o saatların necə keçdiyini özünüzdə hiss etməyəcəksiniz. Dostlarımızı yola salıb düşdük foyeyə canlı musiqi dinləməyə. İzləyicilərimlə o qədər qaynayıb qarışmışdıq ki, birlikdə rəqs edib əyləndik. Daha sonra mafiya oynamağa qalxdıq. Nədənsə mafiya kimi hamı məndən şübhələnirdi, amma həqiqətən mafiya deyildim. Axırda məni çıxartdılar. Gec saatlarda olsa da mafiyanı bitirdik və biz otağımıza düşdük. Səhər oyanan kimi səhər yeməyimizi yeyib, biraz da kofe içib özümə gəldikdən sonra fikirləşdim ki, yolçu yolda gərək. Belə başa düşdüm ki, bugünə qədər bəhanə etmişəm. İstəsək, bir günə çox şey sığdıra bilərik.